Amerika Birleşmiş Ştatları ve Cənubi Koreyanın birgə hərbi təlimləri gələcəkdə Yeni Koreya müharibəsinə çevrilə bilər. Hürriyet TV haber verir ki, bu sözleri Şimali Koreya Xarici İşler Nazirliyinin beyanatında əksini tapıb. Bildirilib ki, Amerika Birleşmiş Ştatları ve Cənubi Koreyanın müxtəlif virtual müharibə sınaqlarının nə vaxtsa 2. Koreya müharibəsinə çevrilməyəcəyini heç kim proqnozlaşdıra bilməz. Amerika Birleşmiş Ştatları ve müttəfiqlərinin birgə hərbi təlimləri təhlükəsizliyə təhdid yaradır ve Koreya yarımadasında vəziyyətin gərginləşməsinə səbəb olan əsas amillərdən biridir. Nə qədər ki Amerika Birleşmiş Ştatlarının hərbi kontingenti buradadır, sülh təminatları reallaşa bilməz. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib kanalımıza abunə olub bildiriş zıngrovuna tıklamağınızı xahiş edirik.